Axşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Əvvəlcə anonslar. Əgər Ermənistan sərhədlərin müəyyən edilməsi prosesində yenə də öz köhnə taktikasına qapılsa, vaxt uzatmağa çalışsa, nəticədə özü peşman olacaq. Ali Baş Komandan. Azərbaycan, Qazaxıstan və Türkiyənin Xarici İşlər və Nəqliyyat Nazirlərinin birinci üç tərəfi toplantısı keçirildi. Yekunda Bakı bəyannaməsi imzalandı. Ölkədə 10 yeni su anbarı tikiləcək. İkinci çörək sayılan kartofun qiymətinin kəskin ucuzlaşması və satışdakı durğunluğun səbəbləri nədir? Təfərrüatlar İTV Xəbərdə. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyn İbrahim Tahanı qəbul edib. Görüşdə Azərbaycanın xarici siyasət prioritetlərində müsəlman ölkələri ilə əməkdaşlığın xüsusi yer tutduğu, bu əməkdaşlığın həm ikitərəfli, həm də beynəlxalq təşkilatlar çərçivəsində uğurla aparıldığı bildirilib. Görüşdə həmçinin İslam Əməkdaşlıq Təşkilatının üzv ölkələr arasında həmrəyliyin önəmi vurğulanıb, əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. Azərbaycan azad edilmiş ərazilərdə müasir şəhər planlaşdırılması həyata keçirir, yaşıl enerji və sıfır tullantı konsepsiyalarını tətbiq edir. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Ümumdünya Şəhər Forumunun Daha Yaxşı Gələcək naminə şəhərlərimizi dəyişdirək mövzusunda 11-ci sessiyasında çıxışı zamanı deyib. Məcburi köçkünlərin 30 il ərzində Ermənistanın işğalından əziyyət çəkdiyini və doğma yurdlarından məhrum edildiyini diqqətə çatdıran dövlət başçısı bildirib ki, onların qayıdışı üçün artıq ilk pilot layihəsi həyata keçirilib. Məcburi köçkünlərin işğaldan azad olunan ərazilərə qayıtmaları üçün ilk pilot layihə Zəngilan rayonunun Ağalı kəndində reallaşdırılıb. Bugün Ağalı Ağıllı kəndi dünyanın ən müasir kəndlərindən biridir. Füzuli şəhərində 8 aydan az müddətdə hava limanı inşa edilib, Zəngilan və Laçın rayonlarında hazırda daha 2 hava limanının tikintisi davam edir. Şuşa şəhərinin baş planı onun möhtəşəm tarixi irsinin qorunması üzərində qurulub. Qarabağ bölgəsinin sənaye mərkəzinə çevriləcək Ağdamda biz 10 minlərlə sakin üçün nəzərdə tutulmuş tamamilə yeni şəhər inşa edirik. Ərazisi 200 hektar təşkil edən Ağdam Sənaye Parkı artıq fəaliyyət göstərir. Sərmayədarlar və sahibkarlara açıqdır. Zəngilan şəhəri onun təbiətə inteqrasiyası və park şəhərinə çevrilməsi baxışı ilə inşa edilir. Yenidən qurma prosesində hədəf keyfiyyət və sürəti birləşdirməkdir. Bu prosesdə ətraf mühitin qorunması prioritetlər sırasında olacaq. Əgər Ermənistan sərhədlərin müəyyən edilməsi prosesində yenə də öz köhnə taktikasına qapılsa, vaxt uzatmağa çalışsa, nəticədə özü peşman olacaq. Ali Baş Komandan Silahlı Qüvvələr günündə Kəlbəcər rayonuna səfəri çərçivəsində komando hərbi hissəsində döyüş bayrağının verilməsinə əsr olunmuş təntənəli mərasimdə iştirak edir və bəyan edir. Azərbaycan öz əzəli torpaqlarına sahib çıxıb. Komando hərbi hissələri üçünsə yerlər xüsusi müəyyən edilib. İşğaldan azad edilmiş ərazilərdə dillə sadalanmayacaq qədər saysız işlər görülür. Canlılığını itirən torpağımıza həyat qayıdır. Vətənimizin nəfəs yolları dağları yararaq açılır. Torpaq zülmətdən aydınlığa çıxır. Bununla paralel düşmənlə üz-üzə dayanan əskərlərimiz üçün hər cür şərait yaradılır. Ən çətin yerlərdə belə. Hər tərəfli iş görürük. Hava limanları, dəmir yolları, tunellər, bütün görülən işləri sadalamaq mümkün deyil. Cəmi bir il yarım ərzində. Onu göstərir ki, biz bu torpaqların sahibləriyik. Bu torpaqlar ermənilərin əlində 30 il idi. Nə qoyub getdilər? Xarabaxana, viran qoyulmuş şəhərlər, kəndlər. Dəfələrlə demişəm, hər dəfədə bu dağıntıları görəndə bir də deyəcəyəm. Elə bir ki, vəhşi qəbilə burada yaşayır. Ondan da eybəcər işlər görülüb. Ancaq dağıtmaq, sökmək, yandırmaq.
Əvvəlcə Hadrut, indi isə Kəlbəcər. Görünür, komando hərbi hissələr üçün yerlər xüsusi seçilir. Daha bir detal isə Prezident İlham Əliyevin Ermənistanla həmsərhəd olan Kəlbəcərdə hərbi hissə açılışını silahlı qüvvələr günü etməsidir. Bununla dövlət başçısı sərhədin bu tayından o tayına mesaj ötürdü. Ən müasir silahları almaq üçün yeni kontraktlar imzalandı və bu kontraktlar artıq icra olunur. Yeni silahlar, ən müasir texnika Azərbaycana gətirilir və gətiriləcək. Ermənistanla sərhəddə bizim mövqelərimiz daha da möhkəmlənəcək və Ermənistan əgər sərhədlərin müəyyən edilməsi işində yenə də öz köhnə taktiyaya qapılsa, vaxt uzatmağa çalışsa, nəticədə özü peşman olacaq. Kuşanlı döyüş bayrağına, məndən sonra sakalına, təhvil vermədən ölmüşlərə haram olsun. İçdiyim halda sadık kalaraq və ehtiramı bildirmək üçün bayrağımı öpüm, təhvil alınam. Sıra sədası dağları keçib düşmənə qorxu salan komando andındadır. Mən Azərbaycan komandosuyam. Düşməni dəmir yumruqlandırırım. Hər yerdə mən varam. Havada, quruda, dənizdə, hər zaman və hər yerdə. Kim? Kim? Komando! Vətən! Cənab Ali Baş Komandan, komando birqadasının şəxsiyyəti komandanını qəbul etdi. Dəmir yumruq abidəsi qarşısında uzun ömürlülük rəmzi. Çinar ağacı əkilir. O ki qaldı səfərin xülasəsinə, biz artıq Göygöldən Kəlbəcərin mərkəzinə dağları aşmadan keçə biləcəyik. Laçına isə birbaşa təyyarə ilə gələcəyik. Bir neçə il əvvəl bunları kim təsəvvür edə bilərdi? Fidan Şakirqızı, İTV Xəbər. Azərbaycan, Qazaxıstan və Türkiyənin Xarici İşlər Nazirləri və Nəqliyyat sahəsi üzrə məsul nazirlərinin birinci üç tərəfli toplantısı keçirilib. Tərəflər arasında nəqliyyat və kommunikasiya sahələri ilə bağlı Bakı bəyannaməsi imzalanıb. Daha sonra Azərbaycan, Qazaxıstan və Türkiyə Xarici İşlər Nazirləri görüşün yekunlarına dair mətbuat konferansı keçiriblər. Şərqi, Zəngəzur və Qarabağ iqtisadi ərazilərində həyata keçirilən böyük layihələr, o cümlədən nəqliyyat, kommunikasiyalara aid olan layihələr barədə məlumat verildi ki, bunların həm bölgənin inkişafı, eyni zamanda Şərq, Qərb, Orta Dəhlizin şaxələnməsi istiqamətləri baxımından Zəngəzur dəhlizinin də xüsusi önəmi bugünləri müzakirə mövzusu oldu və bu istiqamətdə də çox faydalı həm fikir mübadiləsi aparıldı, həm hörmətli həmkarlar tərəfindən bu layihənin də reallaşmasına tam dəstək verildi. Yeni bağlantıların açılması bölgəmizə də olumlu yansıyacaqdır. Bu baxımdan Azərbaycan ilə Ermənistan arasındakı süreci dəstəkləyoruz. Azərbaycanın batı bölgələri ilə Naxçıvan arasında bağlantı sağlayacaq Zəngəzur koridorunu güclü şəkildə dəstəkləyoruz və koridorun bir an öncə açılmasını bəkləyoruz. Hər üç tərəf hökumətlər səviyyəsində əlaqələrin artırılmasında maraqlıdır. Pandemiya dövründə olan ləngiməyə baxmayaraq, hazırda çox böyük potensialımız var ki, əvvəlki səviyyəyə çataq və hətta daha da irəli gedək. Ölkələrimiz arasında fəal iqtisadi dialoq mühiti var. Bu ilin avqust ayında Qazaxıstan prezidentinin Azərbaycana səfəri olacaq. Ümid edirik ki, bu səfər zamanı yeni əməkdaşlıq müqavilələri imzalanacaq. Bloomberg agentliyi Rusiyanın iyunun 27-sində dövlət borcu öhdəlikləri üzrə default elan etdiyi barədə xəbər yayıb.
Məlumata görə Rusiyanın dövlət istiqrazları üzrə vaxtı keçmiş ödənişlərin 100 milyon dolların ödənilməsi ilə bağlı güzəş müddəti bazar ertəsinə keçən gecə başa çatıb. Rəsmi Moskva isə Rusiyanın xarici borcunu yerinə yetirməməsi ilə bağlı iddialarla razılaşmır. Rusiyalı iqtisadçılar Qərbin formal default elan etməsini ölkə iqtisadiyyatı üçün prinsipial rol oynamadığını hesab edirlər. İTV-nin Rusiya üzrə xüsusi müxbiri Fərid Əkbərov xəbər verir. Bloomberg agentliyi Rusiya iqtisadiyyatının default olmasıyla bağlı hazırda olan vəziyyətini unikal adlandırıb. Agentliyin yazdığına görə Rusiya Federasiyası borcu ödəmək istəyir. Bunun üçün vəsaiti də var. Lakin Qərbin tətbiq etdiyi sanksiyalar bu imkanı məhdudlaşdırır. Kremlin sözcüsü Dmitri Peskov Rusiya iqtisadiyyatının default olması iddialarının əsassız olduğunu hesab edir. Bu default iddiaları da tamamilə əsassızdır. Çünki xarici valyutada lazımi ödəniş may ayında həyata keçirilib. Euroclear'ın bu pulu tutarak alıcılara çatdırmaması isə artık bizim problemimiz değil. Yəni ki, bu halda bu vəziyyəti default adlandırmaq üçün heç bir əsas yoxdur. Rəsmi Moskva hesab edir ki, Qərb Rusiya aktivlərini qeyri-qanuni bloklayıb və bu pullardan hər hansı şəkildə istifadə etmək cəhdləri də qeyri-qanuni olacaq. Rusiyalı iqtisadçılar isə Qərbin Rusiyada formal default elanının Rusiyanın maliyyə vəziyyətində prinsipial rol oynamadığı qənaətindədirlər. Söhbət dollarla əməliyyatın texniki cəhətdən aparılması imkanının olmamağından gedir. Çünki Qərb ülkələri dollarla əməliyyatlara qadağa qoyub. Default vəziyyətində olan ölkəyə xarici şirkətlər pul vermirlər. Onsuz da indiki vəziyyətdə Qərb şirkətləri Rusiyaya pul vermirdilər. Ona görə də burada elə bir prinsipial dəyişiklik olmayacaq. Rusiyalı ekspertlərin fikrincə, rəsmi Moskvanın kreditorlara xarici borcuları ya rubulla, ya da digər maliyyə institutları vasitəsilə ödəməsi də mümkündür. Əks halda Rusiyaya borc pul verənlər risk edəcək. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva. Azərbaycanda dünyada ilk dəfə hava yastığı üzərində özü hərəkət edən yük daşıyan barj inşa edilib. Nisbətən dayaz sularda istismar üçün nəzərdə tutulan özü hərəkət edən barjda 2 ədəd su, 2 ədəd hava pəri quraşdırılıb. Bu da onun buzlu sularda belə istismarda mümkün edir. Barj Qazaxıstanda Qaşaqan yatağında istismar olunacaq. Son hazırlıq işləri gedir. Səfərə çıxması üçün sadəcə hava şəraitinin yaxşılaşmasını gözləyir. Dünyada bir ilk olduğu üçün sınaq barjı kimi nəzərdə tutulub. Unikallığı həm suda, həm quruda, həm də buzda hərəkət etməsidir. Həmçinin suyla təması olmadan. Yaxın müddətdə dünyanın ilk özü hərəkət edən barjı Qazaxıstanın Bautin limanı qarşılayacaq. Yük daşıyan barj Qazaxıstanın şimal tərəfində istifadə üçün nəzərdə tutulub. Məhz buz üzərində hərəkət etmə özəlliyi də dənizin həmin hissəsində suyun buzlaşması ilə əlaqədardır. Tikinti işləri 2019-cu ildə Şotlandiyanın Glasgow gəmi qayırma zavodunda başlasa da, müəyyən səbəblərdən dayandırılıb və inşasına Qazaxıstan şirkətlərinin biri ilə danışıqlardan sonra Azərbaycanda ASKO-ya məxsus zıx, gəmi təmiri və tikinti zavoduna aid tərsanədə başlanıb. Buz üzərində də test olunandan sonra bu tipli barjların tikilməsi davam etdiriləcək. Özəllikləri isə saymaqla bitmir. 2 metr 20 santim su səviyyəsindən yuxarı qalxıb hava təzyiqi ilə hərəkət olunur. Bu, belə deyək, həm dəniz propellerlərlə, mintlərlə idarə olunur, həm də ki, hava pərlərlə. Həm maye yükləri nəzərdə tutulub, həm də ki, konteyner yükləri nəzərdə tutulub. Bizim maye yükləri daşıması üçün xüsusi tanklarımız var, o tanklarla daşıyanca. Unikal layihənin uzunluğu 56 metr, eni 24 metrdir. 150 ton yük götürmə qabiliyyətinə malik barjın maksimal sürəti 6 uz ilə, yəni saatda 11 kilometrə bərabərdir. Proses tamamlandıqdan sonra üzən vasitə Qazaxıstana yola salınacaq. 6 nəfərdən ibarət heyətin idarəsi ilə. Hal-hazırda siz Kapitan Körpüsündəsiniz. Kapitan Körpüsü müasir navigasiya, radio navigasiya avadanlıqları ilə təhsis olunub. Gördüyünüz avadanlıqlar vasitəsilə gəmiyə texniki və gəminin üzüşü zamanı navigasiya nəzarəti icra olunur. Mənim vəzifələrimdən biri də bu keçidin təhlükəsiz şəkildə icra olunmasından ibarətdir. Bibi Heybət gəmi təmiri zavodundan çıxacaq barj 4 gün ərzində mənzil başına çatacaq. Onu da qeyd edək ki, gələcəkdə daha 7 belə barjın tikilməsi nəzərdə tutulur. Ən azı 3-ü Azərbaycanda tikiləcək.
Elmira Seyfəddin qızı İlham Abbasov, Zaur Ağamir, İTV Xəbər. Tikintisi başa çatdıqdan sonra ölkənin 4-cü böyük şəhəri olacaq Ağdamda təhsil müəssisələrinin yaradılmasına xüsusi önəm verilir. Əsası 1883-cü ildə qoyulan Ağdam şəhər 1 nömrəli liseyin tikintisinə ötən ilin dekabr ayında başlanılıb. İnşaat prosesi bu ilin sonunda yekunlaşacaq. Qarabağ bölgəsinin ən qocaman təhsil ocaqlarından olan Ağdam şəhər 1 saylı məktəbi yenidən tikilir. İşğala qədər burada 500 şagird təhsil alıb. Yenidən qurmadan sonra şagird sayı artırılacaq. Məktəb 960 şagird nəzərdə tutulub. 3 bloktan 3 mərtəbəli inşa olunacaq. Hal-hazırda dəmir beton işləri tamamlamaq üzrədir. Məktəbin hal-hazırda daxilində hörgü işləri, bəzək işləri gedir. Landşaft işlərinə start vermişik. 37 fən kabineti, 18 sinif otağı, müxtəlif laboratoriyalar, müasir havalandırma və işıqlandırma sistemi. Bir sözlə, liseydə nümunəvi təhsil üçün lazımi şərait, bütün texniki imkanlar yaradılacaq. Bu ilin dekabrında tikintisinin başa çatması nəzərdə tutulan bir saylı lisey Ağdam şəhərinin mərkəzində inşa edilir. Burada əsas tədris binası ilə yanaşı, su ambarı, stadion, istilik təhsilatı və digər məqsədlər üçün yardımcı binaların tikintisi də aparılır. Xatırladaq ki, əsası 1883-cü ildə qoyulan məktəbin cəmi 5 nəfər şagirdi olub və təhsil ocağında dərslər rus dilində keçirilib. Şöhrət Eyvazov, Vüsal Quliyev, TV Xəbər, Ağdam. Yazın əvvəlində faraş kartofun kifayət qədər baha qiymətə satılması bir çox istehsalçıları sevindirib. Lakin son günlər məhsulun qiymətinin aşağı düşməsi bəzi torpaq sahiblərini narahat edir. Əməkdaşlarımız Cəlləbadda mövcud problemin səbəblərini öyrəniblər. Cəlilabadda yığımı davam edən kartofun qiymətinin kəskin aşağı düşməsi və məhsulun satışındakı durğunluq fermerləri təşvişə salıb. Əziyyətləri hədər olmasın deyə məhsulu dəyərindən də ucuz təklif edirlər. Bu illəri əkinə qoyulan xərc 8-9 min arasıdır. Hal-hazırda qiymətlər o qədər aşağıdır ki, yəni hətta 2500-ə qədər hektarda zərər edir. Sahəmdən danışıram. Dəyər-dəyməzinə satacağım ki, yerdə qalsa qurd yiyəcək, qurd basacaq, həşəratlar daraşacaq, onu heç kim almayacaq. Bir müddət əvvəl 1 manata satılan faraş kartofun 1 kiloqramının qiyməti hazırda 25-30 qəpik civarındadır. Dediklərinə görə bu qiymət heç məhsula çəkilən xərcləri belə qarşılamır. Hətta riskli olsa belə hələ də məhsullarını yığmayan fermerlər var. Hazırda Cəlləbad rayonunda yığım prosesi davam edir. Ümumilikdə isə sahələrin təxminən 70%-ında kartof yığımı yekunlaşıb. Lakin hələ də qiymətlərin qalxacağını gözləyən fermerlər var ki, onlar öz məhsullarını sahələrdə saxlayırlar. Və havaların günbəgün isindiyini nəzərə alsaq, o kartofların da torpağın altında çürümə riskinin bir o qədər artdığını demək olar. Yerli kartof daha çox Rusiya bazarlarına ixrac olunur. Amma hazırda şimal qonşumuzun müxtəlif vilayətlərində də kartof yığımının başlaması Cəlləbadda istehsal olunan məhsula tələbatı azaldıb. Ölkə daxili bazarlara gəldikdə isə... Yerli bazarlarda baha başa gəlir. 50 manat yer pulu verəndə, 140 manat maşına verəndə orada mən nə qazanc eləyə bilərəm, ya nə pul götürə bilərəm. O da mümkündür. Plus yuxsuz qalmaq, sahədən çıx yuxsuz. Gecəni yol get, səhərdə qayıt gəl, yenə sahədə başla işləmə. O da mümkün olan bir şeydir. Mütəxəssislər isə vəziyyətdən çıxış yolu kimi bölgədə emal müəssisələrinin yaradılmasını təklif edir. Kartof bildiyimiz kimi təkcə ərzaq kimi deyil, eyni zamanda xalq tərəfindən müxtəlif sahələrində, sənayedə də istifadə olunur. Kartofdan müxtəlif məhsullar istehsal eləmək mümkündür. O cümlədən kartof, kraxmalı, çipsa və s. məhsullar və bunun üçün müvafiq emal müəssisələrinin yaradılmasıdır. Kartof əkini zonalarında müvafiq emal müəssisələrinin yaradılmasıdır ki, bu da kartofçılığın inkişafına öz müsbət təsirini göstərmiş olar. Bundan başqa, xüsusi saxlanış yerləri və kartof toxumçuluğunun yaradılması da bu sahədəki durğunluğun aradan qaldırılmasına təkan verə bilər. Sərxan Kemallı, Rəhman Məlikov, İTV Xəbər, Cəlləbad. Ölkənin şirin su ehtiyatlarının azlığı suvarma suyuna olan tələbatın ildən ilə artmasının səbəbləri böyükdür. Bu son dövrlər müşahidə olunan qlobal iqlim dəyişikliyi və orta temperaturun yüksəlməsindən xəbər verir. Ötən il çaylarda suyun səviyyəsi və yağıntıların xeyli azalması
narahat etməyə əsas yaradır. Bu ilin yaz aylarından isə ölkə ərazisində eləcə də şimal-qərb bölgəsində havaların gözlənilmədən yağmurlu keçməsi dağ çaylarında bol suya səbəb olub. Bəs bu sudan necə səmərəli istifadə edə və su anbarlarına yığa ehtiyat yarada bilirik? Məsələni əməkdaşımız Rasim İslamov araşdırıb. Son 10 ildə ilk dəfədir ki, mənbəyini Böyük Qafqazın yamacılarından götürən çaylarda bol sululuq müşahidə olunur. Mütəxəssislərin fikrincə bu hal sudan səmərəli istifadə üçün əla fürsətdir. Hazırda dayandığımız Kiş çayının hövzəsindən saniyədə 10-12 kub metr su axır. Gələcəkdə sudan səmərəli istifadə etmək məqsədi ilə anbarlar təşkil etmək, həm təsərrüfatları su varmaq mümkündür, həm də ki, yanğın əleyhinə səmərəli istifadə etmək olar. Azərbaycan Milli Elmlər Akademiyasının Şəki Regional Elmi Mərkəzinin əməkdaşı, geologiya mineralogiya elmləri doktoru Hüseyin Mustafa Bəyli deyir ki, təkcə Kiş çayında saniyədə 1000, saatda 1 milyon kub metrlərlə su axını müşahidə olunur. Bol sululuğun hesabına Şəki Zaqatala zonasındakı dağ çaylarında, dağ meşə hissəsində su anbarları tikmək olar. Hətta elmi mərkəzin landşaftlıq bölməsinin əməkdaşları qlobal istiləşməni və gələcək su qıtlığını nəzərə alaraq təkliflər paketi belə hazırlayıb. Bunlardan birincisi artıq başlanıb, haradasa olunur. Bu, məsələn, Balakən çayda mahamalar ərazisində qurulan su artezyanlardır. İkinci bir hal su süzgəçlərinin qurulmasıdır. Su süzgəçləri haradasa 100-150 metr uzunluğunda, haradasa 10-15 metr dərinliyində qurula bilir. Üçüncü isə yeraltı kameralar qayalıqlarda qurulmalıdır. Lazım olan halda bunlar şəhərlərə və su varma üçün istifadə olunmalıdır. Artıq ölkə ərazisində su ehtiyatlarının artırılması, istehlakçıların içməli su və su varma suyu ilə təchizatının yaxşılaşdırılması məqsədi ilə işlərə də başlanılıb. Bu günləri həmin işlərin görülməsi ilə bağlı texniki iqtisadi əsaslandırma və layihə smetə sənədləri hazırlanır. 10 belə su anbarının tikintisi hal-hazırda gündəmdədir və bununla bağlı müvafiq işlər aparılır. Yeri gəlmişkən, qeyd edək ki, işğaldan azad olunan ərazilərdə də 2 su anbarının tikintisi, mövcud su anbarlarının isə bərpası nəzərdə tutulub. Sərxan Kemallı, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki. Tamaşaçıları onun səhnədəki və filmlərdəki həyatı ilə yanaşı ekranın arxasında da sevirdi. Teatrın xidməti çıxışında tamaşalardan sonra onu gözləyir və sevgisini ifadə edirdilər. Hamı bilir ki, həyatı asan olmayıb. İTV Xəbər olaraq görkəmli aktyor, xalq artisti Siyavuş Aslanı yad edirik. Tut bunu, özümüz işləməliyik, öz qüvvəmizlə. Necə deyərlər, metodum narodni stroyka. Belə də lazımdır. Zəhmət olmasa qoy başıma bunu. Ondan bir də olmayacaq. Xalq artisti Siyavuş Aslan. O oynadığı rollar, canlandırdığı obrazlarla tamaşaçıların qəlbində taxt qura bilib. Böyükdən kiçiyə, hər kəsin sevimlisinə çevrilib və milyonların Siyavuş Aslanı olmağı bacarıb. Onun həyatı da elə tamaşa kimi keçib. Özü həmişə deyərdi ki, kim bütün çətinliklərə dözərsə, sənətkar olur. Bu sənətin bütün çətinliklərinə dözən aktorun zəngin yaradıcılığı milli teatr və kino sənətinin inkişafına dəyərli töhfələr verib. Ürəyi böyük olan sənətkar hər şeyi bacarmalıdır. Onun haqqında nəsə demək və yazmaqdansa obrazlarını xatırlamaq yetər. Görkəmli sənətkarın onlarla ifadəsi xalq arasında zərb məsələ çevrilib. Siyavuş Aslanın adı gələndə hər kəsin üzündə təbəssüm yaranır. Şöhrət ordenli aktor həm də məşhur kino ustası olub. Onlarla filmdə müxtəlif xarakterli sadə insanların, müftəxorların, fırıldaqçıların obrazlarını kinolentin yaddaşında yaşadıb. Onu səhnədə uğur müşayiət etsə də, ailədə bəxti gətirməyib. Həyatından da çox sevdiyi həyat yoldaşı Ofeli Aslanla bir evdə küslü yaşayıb. Onun ölümündən sonra aktorun səhhətində ciddi problemlər yaranıb və 27 iyun 2013-cü ildə vəfat edib. Maya Sabirqızı, Rəhim Neymadzadə, İTV Xəbər. İdman xəbərlərinin vaxtı da İlnur Əliyev studiyada. İlnur, axşamınız xeyir. Axşamınız xeyir olsun, Ceyhan.
Tenis üzrə böyük dəbilgə serialı Wimbledon turnirinə start verilib. Bəli, dünya reytinginin üçüncüsü Serbiyalı Novak Djokovic yaxşı başlayıb, Koreyalı rəqibini məğlub edib, 6 qat, həmçinin son qalib turnirin. Bundan başqa Naxçıvanda badminton üzrə ilk dəfə olaraq level 1 məşqçilik kursuna start verilib, daha ətraflı İTV idmanda. Söz sizdədir, uğurlar. Təşəkkürlər.